Kanal 13 internet televiziyasının aparıcısı, Azərbaycan Demokratiya və Rifah Partiyası sədrinin Türk dünyası ilə əlaqələr və diaspora ilə iş üzrə müavini Rüfət Muradlı saxlanılıb. O artıq Xətai rayon məhkəməsinə gətirilib. Vəkil Bəhruz Bayramov Rüfət Muradlının İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə məhkəməyə çıxarıldığını yazsa da, məhkəmə elektron sistemində jurnalistin İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsi ilə mühakimə ediləcəyi yazılıb. Maddə 510 xırda xuliqanlıq maddəsidir. Xırda xuliqanlıq, yəni ictimai qaydanı pozan, lakin fiziki şəxslər üzərində zor tətbiq olunması ilə və ya belə zorun tətbiq edilməsi hədəsi ilə yaxud özgənin əmlakının məhv edilməsi və ya zədələnməsi ilə müşayiət edilməyən hərəkətlərə görə 50 manatdan 100 manata dək məbləğdə cərimə edilir. İşin hallarına görə pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla bu tədbirlərin tətbiqi kifayət sayılmadıqda 15 günə dək müddətdə inzibati həbs tətbiq olunur. Qeyd edək ki, bir neçə gün bundan öncə Kanal 13-ün rəhbəri Əziz Orucov da həbs edilib.